hərbiçinin yeri sulanmır. Samaya xanım Bakıda oturur, zənglə burada tanaba onun yoncasıdır, onun arpasıdır, onun bağıdır. Canın suyu tamamilə quruyubdu. Ancaq bu artizanın bir gündə 1 hektardan artıq üstündə dursan susulayarsın. Kanalımıza müraciət edən Goranboy rayon Şıxlar kənd sakini Ələddin Əliyev bildirir ki, Sumqayıt şəhər sakini Səmaya adlı xanım vətəndaşların prezident İlham Əliyevin sərəncamı ilə qazılan arteziyan quyusundan istifadələrinə əngəl yaradır. Vətəndaş bildirir ki, onun bir ay ərzində 3 dəfə arteziyan quyusundan istifadə etməsinə dair icazə sənədi olmasına baxmayaraq, Goranboy rayon icra hakimiyyəti daxil olmaqla aidiyyatı qurumlara etdiyi müraciətlər nəticəsiz qalır və o sudan istifadə edə bilmir. Təfərrüatlar video reportajda. Zəhmət olmasa atfamını yazdı. Deyil. Goranboy rayonu Şıxlar kənd sakini Əli Vələddin Sadıq oğlu. Şikayətiniz nədir? Şikayətim odur ki, bax bu gördüyünüz bu artizanı ölkə prezidentinin sərəncamı. Cənab prezidentin sərəncamı ilə vurulubdur. Onu Sumqayıtdan gəlmə bir adam tək yiyələnib, heç kəsə buradan su vermir. Aha. Goranboy rayon icra nümayəndəsinə getmişəm, Goranboy rayon icra hakimiyyətinə getmişəm, Goranboy rayon subarsan idarəsinə getmişəm. Bunlar bana bir ayda 3 gün su ayırıblar. Aha. 28-i yanvarda bana rəsmi sənəd veriblar. Müqavilə bağlayıblar. Müqavilə bağlayıblar. Aha. Həmin müqavilə 28-də, yanvarın 28-inə bağlanmağına baxmayaraq, mən hələ buradan bir stəkan su götürə bilməmişəm. Aha. Niyə vermirlər? Kimdir bu buranı belə mühasirə edən? Ölkə prezidenti Cənab İlham Əliyevin sərəncamı ilə qazılmış bir quyudan, onun ardı pul hesabına. O da deyir ki, mən Sumqayıt şəhərində əvvəllər prokuratura işçisi oldu. Hə, olsun olubdu. Olsun. Kimdir ki, prezidentin sərəncamının üstün adamdır? İndi də deyir, mən pul vermişəm. Prezident nə vaxtdan rüşvət xor olubdur? Prezident rüşvət alır ki, o prezidentin sərəncamından vurulan artizana deyir, mən pul vermişəm. Aha. Ona görə də deyir, artizanı yiyələnirəm. Onun son sözü də budur. Aha. Bu deməli sizə bağlanan müqavilədir, elə mi? Mənə bağlanan müqavilədir. Aha. Özünə lazım olanda suyu açır, lazım olmayanda o tane zincir də üstündədir. Aha. Vintilini sıxır. Aha. Zincirlə bağlayır, çıxır, gedir. Siz Goranboyda suvarma sistemləri idarəsində olmuşsunuzmu? Olmuşam. Aha, nə görə? Goranboy rayon suvarma sistemləri idarəsinin müdiri əvvəlcə mənə dedi ki, heç kimin dədəsinin artizanı yoxdur. Orada narazılıq olsa gəlib şiddə nə qədər şunur var, hamısını kəsib götürərəm. Aha. Hava barışıq olanda gətirib bağlayaram. Aha. İndi gedirəm ki, mən nə oldu, mənim suyum niyə verilmir? Deyir, o mənə hər yerdən zəng elətdirir, mənim ona gücüm çatmır. Nə olsun, kimdir ki o, böyük adamdır? Yaxşı, onun gücü çatmırsa da mənim hardan gücüm çatsın ona? Mən yerim sulanmamalıdır. Mənim 5 hektar 81 sot yerim var. Nə əkirsiniz? Arpa əkirəm, yon əkirəm. Belə məmurların günahı öz batıdadır. Ölkədə bahalaşma, arpa. Özüm Qarabağ veteraniyam. Oğlum hərbiçidir. Hal-hazırda bu dəqiqə hərbi hissədədir. Hərbiçinin yeri sulanmır. Samaya xanım Bakıda oturur. Zənglə burada tanaba onun yoncasıdır, onun arpasıdır, onun bağıdır. Və hal-hazırda bu sudan siz istifadə edə bilmirsiniz. Hal-hazırda bu sudan. Ağan, sudan siz istifadə edə bilmirsiniz. Bir damcı da olsun bana su vermir. Kimdir ki bunlar? Ay Goranboy rayon icra hakimiyyətinin başçısı. Ay Belarusiya və su təsərrüfatı səhmdar cəmiyyətinin sədri Zahir müəllim. Ay Goranboydaşı o suvarma sistemlər idarəsinin müdiri İlqar müəllim. İlqar müəllim. Siz nə ağarsınız, nə siz nə addım attığınızı bilirsinizmi? Ölkə prezidenti sağ olsun, Allah İlham Əliyevin var eləsin. Pulla ayırıb artizan qazılıb. Niyə vətəndaş istifadə edə bilməsin ki? Sizə bir müqavilə də göstərirəm. Bax, o 306 nömrəli artizanın suyu tamamilə quruyubdur. Onun qabağında 25 hektar 22 sot torpaq var. Aha. 25 hektarın yox, heç o artizan 5 hektarı da sulamır. Aha. Ancaq bu artizanın bir gündə 1 hektardan artıq üstündə dursan su sulayarsan. Aha. Və bunu da bağlayıblar. Bunu da ağzını özünə lazım olanda açır, özünə lazım olmayanda qıfırlayıb gedir. Aha. Siz zəhmət olmasa telefon nömrənizi də deyin. 070 341 6070. Su oradadır. Bax sarı 06-dır. Aha. Bu dəqiqə gəlib keçirdəcək. Aha. Ağzını bağlayacaq, zincirini sıxıb çıxıb gedəcək evinə. Aha. Orada tapşırıq, Samayanın tapşırığı odur. Samayda Sumqayıtda prokurorluq işləyir. Əvvəllər prokuratura işçisi olubdur. Olsun da olsun ki, ha, nə olsun ki, buyur. Dostum, mən burada adamı çoxdur. Goranboy rayon icra hakimiyyətinin başçısına, şəxsən Belarusiya və su təsərrüfatı səhmdar cəmiyyətinin sədri cənab Zahir müəllimə, o Goranboyda olan
o idarə müdürü, suvarma sistemləri idarəsi müdürü İlqar müəllimə müraciət edirəm. Adamın problemini diqqətdə saxlayın, köməkli eləyin. Heç kəs qanundan, heç kəs dövlətdən, heç kəs ölkə prezidentinin sərəncamından üstün ola bilməz. Cənab prezident sağ olsun, kətçilərə hədiyyə eləyib, pul ayırıb, tikilib, bax hazır, təzə. Və bunu da verirlər kimsə pul müqabilində verib bu adama, artizanı bir adama hədiyyə. Kət sakinləri, adam da kətdə qalmır da, eləmi? Yox, yox, kətdə olmur. Görsünüz hegemonluğun dərəcəsinə baxın, abir, harınlamanın dərəcəsinə bax. Sən bu kəndin sakin olmayasın, amma buranın artizanı bağlayarsan. Bak bu sahənin ayağında bələdiyyə yeri var. Bələdiyyə yerinin bu artizanla su çıxan yerini suluyur, yiyələnibdir. Su çıxmayan yerini də qonşu kəndə satıbdır. Heç bizim kəndin bələdiyyəsi yoxdur. Adını da qoyur ki, mən bələdiyyə torpağını almışam. Bələdiyyə olmayan torpağı bu kimdən alıbdır? Aydındır, aydındır. Bu kəndin bələdiyyəsi yoxdur. O torpağı, bələdiyyə torpağını nə tər alıb? Deyər, mən pul vermişəm. Pul verib artizanı. Mən şeylətmişəm, özümü götürmüşəm. Əvvəllər deyirdilər 4000 vermiş, indi 10000-ə qaldırıblar ki, mən deyəm ki, payma düşəni mən də verirəm. O da 10000-ə qaldırır. Yox, siz niyə verəsiniz ki? Adam prezident tarifə bu pulu. O da deyir, mən vurdurmuşam. İndi bunu... Löfəsi var. Löfəsi də var, löfəyə də heç kəm görəm burada bax. Zəhmət olmasa bax, gəlin bir daha löfəni göstərin. Bax, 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 löfəyə bax. Bax görür prezidenti, gördüyü işə görən boyda məmurlar necə də kölgə salır. Bax, biyabırçılı həddinə baxın, suya da bax, suyu da götür. Bax, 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 su axır, amma kətçilər sudan istifadə edə bilmir. Çünki Aqsaqqalın iddia etdiyi kimi, Sumqayıtda prokurorluqda, vaxtı ilə prokurorluqda işləmiş Samay adlı xanım bu kətdən olmaya gəlib burada torpaq da götürüb artizanı da öz üçün özəlləşdirir. Bax, mənə su verməməkdən ötəri ikinci dəfədir suluyur. Kışın günündə ikinci dəfə yongiyə heç kim çağırmıyor. Ona görə ki, mənim dilimi gödə eləməkdən ötəri ki, bax su özümə gedir. Nə olsun sənə gedir? Mən inanam ki, Zahir müəllim də məsələni nəzarətə götürəcək Melarasiya və Su Təsərrüfatı Səhmdar Cəmiyyətinin sədri cənab Zahir müəllim də məsələni nəzarətə götürəcək və belə harınlayan, özündən razı olan, xalqla hesablaşmayan, xalqın sözünü qulaq ardına vuran, kətçinin dolanacaq yeri olan torpaqdır. O torpağı susuz saxlayan o Görənboyun məmuru haqqında da necə ki vətəndaşa başdan getdirilir mənə tapşırıqlar. Deməli başa düşürəm, sən tapşırıq nə işləyirsən? Kimsə sənə tapşıracaq, sən ona suyu açıb verəsən bu boyda artizanı hədiyə vətəndaşlar açsız qalmalıdır. Sən kimsə, kim arxalansın sən? Mən inanıram ki, adiyyatı, orqanlar məsələnin nəzarəti götürəcək saqqal. İnşallah, cənab prezident hər zaman kət təsərrüfatına diqqət göstərir, kətçilərə əməyin qiymətləndir. Və sizin probleminiz də həll olunacaqdır. Zəhmət olmasa, atmam lazım bir də təkrar deyin. Əli Vələddin Sadıqoğlu, Görənboy rayon Şıxlar kənd sakini. Telefon nömrəvi? 070-341-62-70. İnşallah, oldu. İndi fikir verin də, bax, 27 gün ona azlıq elir. Mənə 3 gün su idarəsi kömək kimi. Siz 3 gün su istəyirsiniz? 3 gün su istədim, onu vermədim. Bir artizan 27 gün ona xidmət eləsin, deyirsən, 3 gün də bizə. 3 gün bana xidmət eləsin. Mən də oğlum hərbiçidir, evindən, eşiyindən çıxıb, onun da arpası sulanasıdır. Onun da pay torpağı var, o da əkinli sulamaq istəyir. 2 oğlu var, ailəlidir. Bütün günü düzlərdədir. O vətən üçün canını qoyur, Samaya xanım da telefonla burada iş gördü. İnanıram ki, tədbiri görüləcəkdir. Əziz dostlar, siz də videonu bəyənin, rey yazın və paylaşın ki, Aqsaqqalın hərbiçi atasının problemi istimailəşsin. Təşəkkür edirəm.